Bakıda ağır yol nəqliyyat hadisəsi baş verib. Oxuaz xəbər verir ki, hadisə Sumqayıt-Novxanı yolunda qeydə alınıb. Bakı şəhər sakini 81 yaşlı Əliyev Şamil Əlhüseyn oğlunun idarə etdiyi Volvo markalı avtomobillə 55 yaşlı Quliyev Mehman Dadaş oğlunun idarə etdiyi Hyundai markalı maşın toqquşub. Hadisə zamanı hər iki avtomobil deformasiyaya uğrayıb. Hyundai-də olan sərnişinlər 25 yaşlı Rüstəmova Türkanə Məmməd qızı və onun övladı 2 yaşlı Quliyev Yusif Orxan oğlu ağır xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Hər iki yaralı xəstəxanada vəfat edib. Faktla bağlı cinayət işi başlanıb.